İnşallah bir neçə kəlmə bu son günlərin əməlləri ilə bağlı ərz eləmək istəyirəm. Məxsusən fitrə zəkatı ilə bağlı bir neçə məsələ deyim. İnşallah sonra hədisimizə keçək. Çox böyük ehtimalla ki, inşallah ayın 26-sı artıq fitr bayramı olacaq. Yəni, bu günü çıxsaq, iki gündən sonra artıq fitr bayramı böyük ehtimalla müsəlmanlar qeyd eləyəcəklər. İnşallah, əgər həmin gün bayram olmuş olsa, saat 9 tamamda bayram namazı qılınacaq inşallah. Və fitrə zəkatı sabah yox, birisi gün axşamdan, gün batandan sonra çıxardılma vaxtı başlayır. Ta bayram günü bayram namazı qılana qədər. Əgər o adamlar ki, bayram namazını qılırlar, bayram namazı qılana qədər deməli fitrə zəkatlarını ayıracaqlar. Amma ümumiyyətlə vaxtı bayram günü günorta namazına qədərdir. Günorta namazına qədər yaxşı olar ki, möminlər fitrə zəkatlarını ayırsınlar və çatdırsınlar. Və hər bir şəxsə, istər uşaq olsun, qadın olsun, böyük olsun, kiçik olsun, fərq eləməz. Hər bir şəxsə 3 kilogram buğdanın, unun, düyünün, xurmanın, kişmişin kim nə qədər, nə ilə istəyir, deməli hesablaya bilər. 3 kilogram buğda, un, düyü, bu qida məhsullarının özü və yaxud da pulu ayrılacaq və fəqirə veriləcək. Və fitrə zəkatı ailə başçısı, özü öz adından, bir də çörək yeni sayılan övladlarının adından. Və yaxud da kimsə onun qonağı olubsa, o qonağının da fitrəsini çıxartmalıdır. Bu şərtlə ki, qonaq yəni gecə gəlməyib, gün batan vaxta gəlibsə, onun da fitrə zəkatı deməli ailə başçısının və ev yiyəsinin boynunadır. Hətta məsələn bir adamın çörək yeni var, övladı var, başqa yerdədir, amma bunun himayəsindədir. Deyək ki, əsirlikdədir və yaxud da başqa hərbi xidmətdədir, amma bunun çörək yeni sayılır. Ata və yaxud ana özünün çörək yeni sayılan şəxsin də övladının mı və yaxud da yaxınının mı fitrə zəkatını çıxartacaq, baxmayaraq ki, o yaxını, övladı onun yanında deyil. Amma belə ümumi götürəndə bu onun himayəsində olan və onun çörək yiyən şəxs sayılır. İnşallah bu orucluğun axırıncı günləridir. Allah-u Teala hamının ibadət taatini qəbul eləsin.